Əziz abituriyentlər, bilirik ki, buraxılış imtahanından sayılı saatlar qalıb. Və mən də buraxılış imtahanına getməzdən öncə sizlərə bəzi təlimatlar, bəzi məsləhətlər verəcəm. Hansı ki, bu məsləhətlər sizin həm psixoloji vəziyyətinizi çox yaxşıya tərəf apara bilər, həm də ki, imtahan prosesində sizə çox kömək ola bilər. Birinci təlimatımız, sənədlərinin qaydasında olduğuna diqqət edin. Gedin elə indi sənədlərinizin kifayət qədər yerində olduğunu yoxlayın. Bütün sənədləriniz yerindədirmi? Və sənədləri rahat tapa biləcəyiniz bir yerə qoyun. Bunun səbəbi odur ki, imtahana getməzdən əvvəl sənədləri axtararkən panikaya düşmürsünüz. Yəni onun da bir həyəcanı üzərinizə gəlinir və həmçinin vaxt da itirmirsiniz. İkinci təlimatımız, imtahana normal vərəqədə yazılan vaxtdan yarım saat 40 dəqiqə tez getməkdir. Niyə bəs yaxşı yarım saat 40 dəqiqə tez getməliyik? Oradakı vəziyyətə inteqrasiya ola bilmək üçün. Siz nisbətən tez getdikdə həyəcanınız yavaş-yavaş yatır, oradakı vəziyyətə daha çox öyrəşirsiniz. Əksinə, tam olaraq vaxtında getdikdə isə tələsmək, qorxuya düşmək, çatdıra bilməmək məsələləri ola bilər və bu da sizi panikaya sala bilər. İmtahana çatsanız belə o təlaşın verdiyi həyəcan və narahatçılıq sizə mənfi təsir edə bilər. Üçüncü təlimatımız nədən ibarətdir? İmtahandan bir gün öncə 7-8 saat ağır rejimdə dərs oxumursunuz. Bu sizin beyninizi yükləyəcək və bildiklərinizi qarışdırmağınıza səbəb olacaq. Bunun yerinə maksimum nə edə bilərsiniz? Maksimum edə biləcəyiniz şey yadınızdan çıxan düsturlara üzdən baxmaq ola bilər. Bəzi zəif olduğunuz, yəni özünüzdə qaranlıq qalan mövzuları üzdən təkrarlamaq ola bilər. Bu kimi şeylər ola bilər. Həmçinin vaxtında yatırsınız, gecə nisbətən biraz tez yatmağa çalışırsınız, səhər də tez durub imtahana gedirsiniz. Dördüncü tapşırığımız, bildiyin sualları yazmağa başla. Bu haqda YouTube kanalımızda bundan əvvəlki videoda paylaşılıb, necə imtahanda vaxtı düzgün bölmək olar, keçid edib onu da izləyə bilərsiniz. İmtahana başladıqda birinci olaraq bildiyiniz sualları, asan olan sualları yazıb suallardan azaltmağa çalışın. Bu sizin həm psixoloji vəziyyətinizi düzəldəcək, həm həyəcanınızı aradan qaldıracaq, həm də 100% düzlər gətirəcək sizə. Yəni, konkret şəkildə biləcəksiniz ki, bu qədər düzüm var. Ondan sonra keçirsiniz çətin olan sualları yazmağa başlamağa. Beşinci və ən vacib təlimatım ondan ibarətdir ki, siz bir şey dərk etməlisiniz ki, İmtahan heç nəyin sonu deyil. İmtahan sadəcə həyatınızda növbəti bir mərhələyə keçmək üçün kiçik bir addımdır. Bunu dərk etsəniz, nə imtahan stresi qalacaq, nə də ki, imtahanda boş yerə səhv edəcəksiniz. İmtahan verən hər kəsə uğurlar arzu edirəm. Növbəti videolarda görüşmək üzrə. İnşallah ki, sizinlə bundan sonraki videolarda tələbə adınızla danışarıq. Sağ olun, Allah'a emanet olun.